Toptan istifade edilmeyen idman növü hansıdır? A bendi polo, B bendi rugby, C bendi alpagut, D bendi bowling. 30 saniye vaxt sizin için geçti. Aynı şey yine tekrarlandı bende. Mesela sen rugby oyunu bilirim. Toptan istifade olunur. Bowling'i bilirim. Toptan atarım. Yine ben polo'du ve alpagut idmanı ben bu iki idmanı ben yine birinci defa değiştirdim. A ve C variantları arasında kalmış. A ve C variantı arasında kaldım. Alpagut demek istiyorum. Alpagut. Bəli, C variantı. C variantı son kararınız. Alpagut. Sizcə alpagut idmanında toptan istifadə olunmur? Bəli. Köməkdən istifadə eləmək istəmişsiniz? Yekun qərarınız isə cavab qəbul olunsun. Doğrudur. Doğrudur, doğrudur. Müqəddəs döyüşçü mənasındadır. Turan coğrafiyasında yaşayan Türk ağlarının ortaq mədəni dünya görüşünü təmsil və təbliğ edən dərin fəlsəfi ideoloji bir mənası olan idman növüdür. Polo isə bizim milli çövkən oyunu, at üzərində topla oynanan oyundur polo. Beynəlxalq aləmdə beynəlxalq mənada polo deyilir, bizdə isə çövkən adlandırılır. İki sual səslənib, iki doğru cavabınız var. Köməkçi varətlərdən hələ istifadə eləməmsiniz. Bir çətinləri saxlayıram ona görə. Düz eləyirsiniz. Həm də danışmırsınız.